O rahmete giden oğlum, ben muharebede iştirak eden oğlum. Onun iki tane balası kalır. Onlar benden beş beter vaziyetteler. Allah'ın dostu. Anamızın 76 yaşı var, Səfrə anamızın. Çox istərdim ki, bax, özü danışsın. Neçə ildir bu yataq vəziyyətində anamız belə yatır? 6 ildir, ben belə uzanırım. İstəyirəm, mən də duram, gəzəm. Pulum yoxdur, qısımı malizə elətdirəm. Pul lazımdır, buna yoxdur. Nədən şikayətiniz var, haranız ağrıyır? Var, ağrımayan yerim yoxdur, hər yer. Qızım sınıb, qızım sınıb. Oturmur bir yere, dizden sınıp oturmur bir yere. Bildiğim kadar şeker hastasısı, düz mü? Ha, şeker hastasıyım. Malice alırsınız mı, yani onunla bağlı? Diyabet onu atırdım, indi yoktu. Neyle alın, bir tane oğlum var. Ferhat'ı da orada burada işte. Gün ərzində neçə dəfə olur ki, təcili yardım kapıya gəlir? 4 dəfə, 5 dəfə. Təcil yardım gəlir bura, sağ olsunlar. Bu axır günlərdə, karantin dövründə nə köməkli, nə yardım istəyərdi sizə olunsun? Allah kömək olsun, evet. Mənim günüm heç kim düşməsin, heç kim düşməsin. Yoldaşınız da yoxdur, düzdür mü? Yox, heç kimim yoxdur. 6 ildə artıq anamız çox ağır günlər yaşayır, Allah səbir versin. Ümid edirəm ki, ən qısa zamanda hər birimiz bu ailəyə kömək olacaq. İllərdə artıq anamız kirayələrdə sürünür bu yaşlı canı ilə. O rəhmətə gedən oğlum, ben müharibədə iştirak edən oğlum. Onun iki dənə balası qalır. Onlar məndən beş bətər vəziyyətdədir, Allahın dostu. Qarabağ müharibəsi başlayanda əsgərlikdən təzə gəlmişdi evə. Gəldi, gördü bu müharibə başlayıb. Köylük etdi, ərzə yazdı, köylük etdi. Onu bir dəfə bankomatdan qaytardılar dala. O evdə oturdu. Şəhidlik statusu var mı övladınızın? Bilet var idi. Evə gəldi, evdə öldü. Bala orada yaralı. İntiqam. İntiqam familiyasını deyir. Qurbanov. Harada xidmət eləmişdi? Çalış kəndi, Sırxavənd kəndi. Yox, Sisan kəndi. Heç gəlib maraqlanan oldu mu bu neçə illər ərzində? Yox, yox, yox. Özümə getdim Papaniyaya, dedilər, ged oradan şəhətliyi zadan. Getdim ora Papaniyaya, dedilər, o gəlib evdə ölüb də. Nə bilim, neçə aydan sonra ona şəhətliyi... Heç bir yardım, heç bir kömək olunmaz. Yox, o vankamat vaxtı. Daha çox hansı yemək ürəyini istəyir hal-hazırda? Lülə. Lülə kebab? Anamızın bircə yediyi yemək, istədiyi yemək lülə kebabdır. Olmuşam, gecə gündüz işlə olmuşam, bax, özüm pişirən olmuşam da. Allah səbir versin, anam. Səbirli ol, biraz səbirli ol. Ən azından, bax, bura qədər sən gəlmişsən, yenə də Allah sənə səbir versin deyirəm. Ümid edirəm ki, ən qısa zamanda hər birimiz bu ailəyə kömək olacaq.